İmamoğlu 1965-ci ildə bu ərazidə doğulan bir insana. Aha. Nəslim də yox, köhnə qəbirstanlıqda yatır. Bəli. Bu burada hər kəs köçülüb. Burada tikintini kim aparır? Hansı orqan aparır? Demirlər kim ki, nə aparır? Deyirlər ki, dövlət ehtiyacdadır. Adını belə qoyurlar. Yox, orqan yanında icra hakimiyyəti deyir. İcra hakimiyyəti Əziz Azovdur. Bir də maliyyə müdiri. Yasamal rayon icra hakimiyyəti. Burdan bütün bu söküntülər özünüz dediniz ki, minə yaxın ailə köçülüb. Bir dənə sizin bu ev qalıbdı da belə. Sizi niyə köçürtmürlər? Səbəb nədir? Köçürmürlər deyənə ki, mənim kvadratım 48 kvadratdır. Aha. Mən komissiya çağırdılar, maliyyə müdiri Cavanşir qeyddirdi ki, millətin komissiya üzvələri yandı ki, sənə kvadratın 26-dir, 41 min 6 manat sənə pul verir, köç. Dedə, bu sənədə qol çək, mən də sənədə qol çəkmədim. Aha. Səbəb də ona görə ki, mənə dün yox qol çəkmişsən, dedim, narazılığım var. Nədən? Dedim, kvadratı düz ötməmişsiniz, bir də verdiyiniz pul mənə qanı eləmir. Yəni ki, bu pulla mən bu ərazidə ev ala bilmərəm. Bəli. Ha, dedi, onda məhkəməli dedim, problem yoxdur, qulluğunda hazır. Verdilər mənə bir aydan sonra məhkəməyə. Hansı rayon məhkəməsinə? O, inzibatıdır. Bu. Aha, bəli. Ha, üç dəfə məhkəmə oldu həmən yerdə. Aha. Ha, iki dəfə vəkilsiz getdim mən ara. Üçüncü də şey, qərar çıxartmaq istəyəndə vəkil də öyle qovumdur. Nu, konstitusiyanı bilir, hüquqşünasdır, haqlarımı bilir. Özü də gəldi, baxdı, gördü nə şəraiti yaşayıram. Mən iddia ərizəsi yazmışdım, verdim o hakimə. Danışa-danışa gedə ev üzrə düşsün. Hakim də, baxa-baxa qeyddi, dedi ki, mən 10 gün vaxt qoyuram bu yazdığı iddia ərizəni oxuyayım, ondan sonra sizə hə yox deyərik. 13-cü günü idi, elə bil ürəyimə damışdı ki, burada nəsə var. Fevralın 8-i getdim, fevralın 8-i oldu da axırıncı məhkəmə. Fevralın 21-i getdim, hakimə qeyddim, dedim ki, canav hakim. Bəs mənə məktubunuz gəlmir axı qərardar ki, mənə xeyirdir, ya ziyandır. Hə, yadımızdan çıxıb gələ qol çək. 21-i qol çəkdim, gördüm ki, orada yazıb ki, apellyasiya məhkəməsinə verin. Yəni ki, biz bacardığımızı elədik. Hı-hı. İndi apellyasiya məhkəməsinə də gedəcəyəm, Allah qoysa, hələ bir ay vaxtım var. Bəli. Düz indi ucə 10 gün vaxtım var. Apellyasiya məhkəməsinə də gedəcəm, Ali məhkəməyə də gedəcəm, Konstitusiya məhkəməsinə gedəcəm, Avropa məhkəməsinə gedəcəm. Hər yerə gedəcəm. Hər yerə gedirsiniz. Bax, sizin bir vətəndaş olaraq, yəni bu evdə qalsın, bu tentli ev, biraz göstərin özünüzü, izah edin ki, yəni qəzalı vəziyyətdə. Yox, qəzalı vəziyyətdə durdur. Bunlar qəzalı vəziyyətdə salırlar. Bütün kommunalda, belə deyək, kəsilibdir. Qaz, heç nə yoxdur. Bir dənə işığın ümidinə ya, işıqçı da gəlmir, amma mən özüm hesablayıb verirəm. Ki, mənim, yenə də deyirəm, 32 ildir vergi vericisiyəm, 20 ildir pensiyonluyum. İşıq pulu, qaz pulu, su pulu işlə də, evdə də vaxtında vermişəm. Bir ay gecikdirməmişəm. İşıqçı gəlməyə, zəng edirəm ki, gəl yaz da. Mən özüm yazıram, apab ödəyirəm. Mənim Allahdan başqa bu həyatda heç kimə borcum yoxdur. Heç hökumətə də borcum yoxdur. Zəncalı olanda bu ev dağılanda, 2000-ci ildə. Rəhmətli prezident qeyddi ki, gedin yardım alın. Getdim yardım almağa, bir köpək mənə yardım vermədilər ki, səndə kupçadır. Maşınımı satdım, 4500 pul xərclədim. Evin içinə də, bayrına da. Usilini elədim ki, gələn səfər Zəncalı olanda ailəm ölməsin. Onda da uşaqlar babbalaca idi. İndi uşaqlar böyüyüb. 23 yaşında subay oğlum var, 18 yaşlı subay qızım var. Stres içində yaşayırıb. Mən özüm də, dünən yox, sıra gün skor gəldi, səhər 5-də. Girə bilmirdi bura, ayaqla gəldi, qaloşla gəldi, iynə vurdular. Mən həyatımda xəstəlik tapmayan insanım, xeyr olma xəstələnməliyəm. Neçə kvadratdır sizin eviniz? Neçə kvadrat, nə tələb edirsiniz? Mən tələb elədiyim nədir? Prezidentə də yazmışam, Mehriban xanıma da yazmışam ki, mən nə istəyirəm? Burada doğulduğuma görə, Mətbuat prospekti, Şərifzadədə, Hüseyin Cavidədə, kim mənə 3 otaqlı 48, 50 ya 52 kvadratlıq ev versinlər? Ya birinci, ya ikinci, ya üçüncü mərtəbə. Xahiş eləyirəm. Bir insan olaraq, mən insanam. Burada doğulmuşam. Bəli. Mənim kriminalım yoxdur. Mən qanun sevən insanam. Məktub gedir, prezidentə çatmamış, gedir icra başına. İcra başına da oxuyur, mənə məktub yazır ki, bizim fondda... Yasamal rayon icra hakimiyyəti. Yasamal rayon icra hakimiyyəti, Əziz Əzov. Deyir ki, mənim fondumda ev yoxdur. Ay, başa düşdüm də, fondumda ev yoxdur. Prezidentin yazdığımda nə yazmışam ki, 85 mindən 150 minə qədərdir 3 otaq. Deymişəm ki, 150 min niyə də istəmirəm? Sadə ev istəyirəm. Nə istəyirəm mən? Rüşvət istəmirəm, heç nə istəmirəm. Burada doğulduğuma görə bu ərazidə istəyirəm. Sən mənə 41 min pul versən, mən xeyr olu gedməliyəm masacıra, ya... Atyalıdır, nə bilim, adını dində eşidirəm. Ora bura, yox, Hüsana. Azaqa, bir də zəhmət olmasa bura gələm. Burada belə bir katlavanlar qazırlar. Bu sizin evinizin düz 5 metrliyində. 5 metrliyində. 5 metrliyində. Saat 2-yə qədər, 3-yə qədər işləyirlər, ad boynu malatopla. Ev titilir, qavqacaq tökülür yerə. Divar sadı düşür yerə, axırı çıxıb qışqırıram.
kadrlarım var benim telefonda. Aha. Hamısını çekmişim. Saat 5'in yarısıdır, bu kamaz gelir. 5'in yarısı gelir, kesin deyirim, ha deli. İnsan yaşıyor burada, deyir, biz de işleyirik de, biz neyini yiyin? Bak burada, burada ne tikirlər belə? Vallahi, bildiyimə görə ne tikirlər, özləyə bilər. Mənim araqlandırmır. Bilinmir perxotdur, bilinmir istəyən qadı, bilinmir ki, o binanın katlavanıdır, bilinmir nədir. Bilinmir nədir. Hörmətli səhv əzləciləri, yəni görürsünüz ki, düz evin yanı 5 metrliyində, düz evin 5 metrliyində, bax, baxın düz evin 5 metrliyində belə bir katlavan qazılır. Buradan da bina olacaq, göydələn olacaq, nə olacaq bilinmir. Evin də ətrafı gördüyünüz kimi tam şəkildə sökülübdür. Yəni, yalnız göydələnlər var evin ətrafında, hər bir yer sökülüb. Baxın, bu haldadır. Yalnız bir vətəndaş, bu evin sahibi. Babayev Samir Elmanoğlu. Babayev Samir Elmanoğlu yaşayır. Çox qəzalı vəziyyətdə, həyatına olduqca, belə deyək, təhlükələr var. Doğrudan da 5 metrlikdə bu katlavan qazılırsa, sabah bu ev uça bilər. İnsan içində yaşayır. Sular daşıyır, baxın belə sular. Sulara bak. Aha. İzah edin da, sular daşıyır. Su daşımaqdan böyrəyim sallanıb, soğuğa vermişəm. Pazvanın su kim dedi, nervilərim körlanıb. Get görsək, görsək. Mağla 5-5 atırım həmə. De, baxın, görünə atıram mən, hər gün səhərcə. Mənə lazımdır, mən həyatı boyu dərman atmayan insan, buz baltası olan idmançı insan görünə dərman atıram mən. Görünə dərman atıram, xeyir ola. Xeyir ola mənim xəstələm, mənim qızım, 18 yaşlı qızım dərman döş atmalıdır, mənim həyat yoldaşım dərman döş atmalıdır. Əsəb sakitləşdi, niyə atmalıdır da bunu, niyə? Sual verirəm. Günahın nədir? Neynəmişəm, kim, nə icra başçısının xətrinə deymişəm, nə maliyyə müdürünün xətrinə deymişəm, həmişə demişəm qardaşınızsınız. Qardaşımsınız, kiçik qardaşınız yola verin. Mehriban rəftar eləmişəm mən bunlarla. 20 dənə polis gətirib bura, mənə qorxsun. Ha, mən Allahdan başqa heç kimdən qorxmuram, mən ki. Mən Qarabağda döyüşmüşəm 6 gün könüllü. Başım da yaralanırdı, çapığa baxın. Hələ adım heç yerdə yoxdur. Həm burdan yaralanmışam, həm də qoldan. Bilirsiniz nəyə görə? Əzizəzova demişəm ki mən. Ona görə mən yardım almıram ki, mən vətənimi itirmişəm. Mən Ermənistanı alsaydım, gəlib hökumətimdən mən yardım alardım. Halalca da yedirərdim balalarıma. Heç mənim 25 illik ailə yoldaşım bilmir ki, mən Qarabağda olmuşam. Hamımızın borcudur olmaq. Ona da belə izah eləmişəm və başa salmışam. Baxın, mən narkoman da öləm, piyansko da öləm, oğru da öləm ki, mənim başıma bu zülümü açırsın. Oranı şey eləyəndə, hələ 10 man qabaqcadan vermişəm, ekskavar çıxam. O yanda, həm bu yanda, qurban sənə elə çök ki, mənim zədələnməsin evi. O tərəfdən də zədələdilər, amma buradan da zədələdilər. Usta göstərin, daha göstərin. Sən etdədin buranı, hamamındır bu. Bəli. Usta gətirdim, şey elədim, buranı düzəltdim. Niyə görə siz dağıdırsınız, mən düzəltməliyəm? Niyə? Mənim günahım nə deyim, anlaya bilmirəm. Bu məmurlar nöşbələdir. Məni hökumətə qarşı nöşə eləyir. Mənim balam görür, qızım görür, oğlum görür ki, hökumət nümayəndələri, məmurlar məni belə sıxışdırırlar. Niyə məni düşmən eləmək istəyirsiniz? Niyə gözdən salmaq istəyirsiniz bu ölkəni? Günahımız nədir ya? Nə istəyirik ya? Mən anlaya bilmirəm. Bu şəraitdə it də yoxdur, pişik də yoxdur, sıçan da yoxdur, iş orasıdır. İnsan yaşayır. O gün nazirlər, Maliyyə Nazirinin qabulunda oldum, özü qabul eləmədi, aparatın katibi qabul elədi. Dedim, bir dənə burada it yuvası tükün xaric eləm, kubikdən. Görün, bu it burada 3 gün qalar, yoxsa yox. Quran mandozu dəl olub qaçar. Amma biz evdə 4 aydır, 5 aydır bu zülümdə yaşayırıq. Günahımız nədir? Dinə, bilik, süzdüyümüzü qabul eləyik, çıxım gedim mən burdan. Mənim günahım yoxdur axı. Allah da bilir ki, mənim günahım yoxdur anadan olanla. Qanun sevən insanam mən. Qanunu da tələb eləyirəm. Bu vətəndaş kimi, burada doğulan bir insan kimi qanımı, haqqımı tələb eləyirəm. Qardaş, 48-dür, 48 kvadrat mənə verir, bəlkə burada ev verim sənə. Deyirəm, mənə burada havayı da versin, istəmirəm. 500 minlik ev də versin, istəmirəm, mən ki istəmirəm. 30 santimetri, 40 santimetrli divardır. Mənim evimin divarları 1 metrdir içəriləri. 3 dənə məktub gəlib icra hakimlərdə. Hamısında yazmışsan, qəbulda olmuşsan, bizə cavab gəlir. Bizdə fondumuzda ev yoxdur. Fondunda ev yoxdur, qardaş. Pulumu ver də. Pul dedim, elə qaçdılar ki, dedim ki, tullanası ev, babuli evi, alkaşın evi, qomşun evi, 85 minədir Xruşovka. Sadə evdə olar 100-lə 130 arası. Sadə ev istəyirəm, deyilmə? Vermiyor. Ve gəlin, nə şərəti yaşıyorum. Uçurdular evin dalını. Beləmişəm mən bunu ki, o yanvarın 17-si
16-cı tufan oldu ki, gəldilər icra hakimiyyətinə, pasportistikanı göndərdilər ki, bəs 2 gün evdə qalmayın, tufan olacaq, ev uçurlar başlayacaq. Dedim, mən çıxdım evdən, siz ev uçurdasınız. Dedim, eybi yox, bunu mən demirəm, müsabət ala bilərsiniz, kızım da deyib, yoldaşım da deyib, oğlum da deyib. Biz ölsək, hamımız bir ölməliyik. Başsız bizə ailə lazımdır ki. Bunu bələmişəm ki, yağış yağanda emmə girməsin. Külök olanda emmə girməsin. Hələ nə qədər qısaq-qısaq mən pul qoymuşam, hep bu uçurduların yerlərə. Ova semirtləmişəm, dayaq vermişəm. Uçurdub püskünə qoyublar, o tərəfdən bu tərəfə qədər, bir də o dal tərəfdən, hamam tərəfdən. Bura müəllimin evinin qarşısıdır, gördüyünüz kimi. Düz evinin qabağıdır, buradan da baxın. 3 metr düz aralda, evinin 3 metri aralda katlavan qazılıb. Böyük bir katlavan ağır texnikalarda işləyir.